Hazırda hesab 1-1 olmuşdu həmin görüşdə və Sumqayıt bu görüşdə qələbə qazansa artıq turnir cədvəldə 3-cü pilə yüksələcək. Turnir cədvəli barədə bir qədər sonra məlumat verəcəm, hələlik isə komandaların heyətləri ilə tanış olaq. Başlayaq meydan sahibi Sumqayıt komandasından. Qapıda 1 nömrə Fərhad Vəliyevdə, 3 Vurğun Hüseynov, 5 Vüqar Bəybalayev, 9 komandanın ən məhsulları oyuncusu Amil Yunanov, 10 Cavid İmanverdiyev, 11 Ehtiram Şahverdiyev, 13 Bəhlul Mustafazadə, 14 Bəxtiyar Əsnəlizadə, 18 Tural Axundov, 19 Azər Salahlı və 32 Rəşad Eyyubov, komandanın baş məşqçisi Samir Abbasovda. Hakimlər briqadası maçın baş hakimi Əliyar Ağayev, Onar Rıza Məmmədov, Elşən Acalov kömək edirlər, 4-cü hakim Ramil Diniyevdir. Oyunun AFA nümayəndəsi Maşallah Əhmədov, hakim inspektor isə Vüsal Əliyevdir. O ki qaldı. Qonaq Kəpəz komandası niyyətə. Qapıda 22 nömrə Sergi Litovçenkadır, 15 İqor Karatetski, 13 Şəhriyar Rəhimov, 4 Şəhriyar Əliyev, 18 Tural Cəlilov, 91 Dario Federico, 16 Guli Manganadze, 26 Tərzin Cahangirov. 2-1 hesabla qələbə qeyd alınıb. İkinci dövrdə Gəncədə oynanılan qarşılamada isə Sumqayıtın 3-0 hesablı qələbəsi qeydə alınmışdır. Beləcə, görüş başladı. Komandalara uğurlar, maraqlı bir qarşılaşma olacağına ümid edirik. Rəşad Eyyubov Sumqayıt hücumunu davam etdirir. Tural Axundov oynadı. Tural ötürmə, cərimə meydançasında Cavid İmanverdiyev bir toxunuş, qapıcı. Ötürmə, cərimə meydançasında Vüqar Bəybalayev uzaqlaşdırdı. Mangaladze uzaqdan qapıya zərbə indirir. Top qapıdan aralı keçdi, zərbə dəqiq deyildi. İndi müdafiə olma cəhdlərindən nəticələnəcək. Tərzin uzaqdan qapıya zərbə indirdi. Tərzin və Fərhad Vəliyev bu topu tutdu. Keçilə qəbələ. 1-1 qapıya başla zərbə. İlkin Sadıqovdan ən məhsullar qapçı Sadıq. Daşı Nizami Sadıqov nə oldu? Nizami Sadıqov, yəni ən məhsullar deyilir, qolların hamısını qapçı kimi vurmayıb. Onu da qeyd edək. Yəni bir zamanlar hətta o Turan komandasında, yəni qapçıdan əlavə hücumçu mövqeyində də oynayıb. Yəni təxminən 20-dən artıq qol vurub. Ötürmə, qapı qarşısına. Təhlükəli vəziyyətdə qol! Qonaqlar hesabı açırlar. Kəpəz birinci hissənin sonunda hesabı açır, hörmətli tamaşaçılar. Bir daha episodun təkrarına baxırıq. Budur. Geriyə Diego de Souza idi. Səhv etməsə başda topu geriyə ötürən. Bəli, Diego de Souza və bu da Karatetskinin nəzarətsiz qalmış. Karatetskinin endirdiyi zərbə 1-0. Kəpəz bu görüşdə hesabda önə keçir. Görüşün 44-cü dəqiqəsində. Azər topu götürəcək. Azər düşündü ki, Amil özün irələməyə davam edəcək. Müdafiənin arxasında ötürmə. Təhlükəli vəziyyət. Qapçı əl oynadı Cavid Tağıyev. Az öncəki episodun təkrarına bir daha baxırıq. Cavid Tağıyev bu episodda təhpətə imkandan yaralana bilmirəmə tamaşaçılar. Ötürməni edən isə Vüqar Bəybalayev idi. Cavid İmanverdiyev. Şəhrən Əliyev ötürməni qarşını kəsir. Yenə Cavid İmanverdiyev. Uzaqdan qapıya zərbə indirilir və az-acıq dəqiqlik çatmadı. Fəal olmağa çağırır sanki. Komanda yoldaşlarına bir jestidir. Episodun təkrarına bir daha baxırıq. Qapçı topa çata bilmirdi. Amma zərbə az-acıq dəqiq olmadı. Azarkeşlər, Sumqayıt sədaları komandalarını ruhlandırırlar. Eyyubovun ötürməsi başla zərbə. Alınmadı. Daha bir zərbə və qol! Bəhlul Mustafazadənin qolu, Sumqayıtın bərabərliyi qolu hesab bərabərləşir. Görüşün 72-ci dəqiqəsində. Qarşıda hələ vaxt var. Bu repsiyonun təkrarını bir daha izləyirik. Eyyubovun bu ötürməsi. Top müdafiədən geri qayıdır. Ötürmə Bəxtiyar Həsənəlizadə idi. Deyəsini ötürmə edən və Bəhlul Mustafazadə bərabərliyi qolunu vurur. Bəli, Bəxtiyar Əsnəlizadə idi. Və indi budur, Darif edirik. Özü irəlir, təhlükəli vəziyyət yarana bilər. Qapıya zərbə Fərhad Vəliyev topu götürdü. Komandası və onların nəzər keçiləri də. Və təbii ki, Kəpəz nəzər keçiləri öz yerində. Ötürmə cərimə meydançasına. Əllə oyun var idi mi burada ya yox?
Cavid İmamverdiyev yerde kalıp izleyerek bir daha. Tehlikeli vəziyyət, indi hələ ki de oyun devam edir. Kapıya zərbi ve gol! İkinci gol Sumqayıt. Hesabı artırır, öz xeyrinə dəyişir Cavid İmamverdiyevin golu. 89-cu dəqiqə. Futbolçuları çox üzgündülər. Sumqayıtdan deyərdim möhtəşəm bir geri dönüş hörmətli tamaşaçılar. 89-cu dəqiqə Cavid İmamverdiyevin qolu ilə Sumqayıt 2-1 önə keçir. Çox maraqlı hadisələr ikinci hissədə baş verdi. Budur Cavid İmamverdiyev topu qəbul etdi. Rəqib müdafiəçilər heç cür ona mane ola bilmədilər və bu da Cavidin endirdiyi zərbə. Hesab 2-1 oldu bu görüşdə. Son şansını Kəpəzin. Məğlubiyyətdən qaçmaq üçün bu son şans bəlkə də deyərdim bir ötürmə, bir zərbə ola bilər. Hətta qapçını görürük. Kəpəzin qapçısı Sergi Litovçenko belə rəqibin cərimə meydançasına doğru hərəkətlənib ötürmə gəlir. Qapı qarşısına başla zərbə top meydandan çıxır və bu da bitdi. Əliyar Ağayevin final görmə tamaşaçılar. Sumqayıtın 2-1 hesablı qələbəsi rəsmiləşdirir.